gəlişində bizə bir yenilik gətirən Narınc Psixologiya Mərkəzinin təsisçi rəhbəri, Psixologiya Elmi Tədqiqat İnstitutunun Yaş və İnkişaf Psixologiya Şöbəsinin kiçik elmi işçisi və klinik psixologu Narınc xanım Rüstəmova. Narınc xanım, xoş gəldiniz. Bəlkəyə tez-tez səfər edən bir həkimimiz də var. Mən ona həkim deyirəm. Çünki onun, Elnur müəllim hərdən mənə deyir ki, Lalə xanım psixolog, həkim deyil. Deyirəm, valla, həkimin dərmanı olar, psixologun da bir məlhəmi olar. Elə həm həkimsiniz, həm psixologsunuz. Siz də ikisi birindədir. Üstə gəl də insanlıq üçü birində. Bəzən siz təhsilinizdən çox, təcrübənizdən çox insanlığınızla, gülər üzünüzlə, Narınc xanım, insanların dərdinə dərman olursunuz. Və bir gün eşitdim ki, Beta One. Allah deyirəm, neurofeedback-i təzə əzbərləmişəm, nə olduğunu bilirəm. Beta One nədir, gəldi, çıxdı. Dedilər ki, bəs bu fevqaladə ayrı bir məqamdır, çox dəyərli bir aparatdır. Bu möcüzə möcüzəsidir, möcüzənin kvadratı olacaq. Nədir, nə edəcək bu Beta One? Bax, gəlin sizə bir şey göstərim. Mən sizə bu suyu gətirim. Gəlin, mən o suyu qarşılayım burada. Siz dayansaz. Bu arada çox gözəlsiniz. Ay, çox sağ ol. Mən sizə belə-belə gəlsəm, nə vaxta gəlib sizə çataram? Bir yarım dəqiqə deyək. Amma normalda belə gətirməliyəm, düzdür mü? Biz informasiya, beyin hüceyrələrimiz arasında bir əlaqə var. Bu əlaqə yavaşlayır. Bu zaman bizim dilimiz yavaşlayır, əqli inkişafımız yavaşlayır, yuxu problemimiz. Beynimizə informasiya ötmür, depresiya yavaş-yavaş düşməyə başlayırıq, yatmaq istəyirik, yorğun hiss edirik. Bu aparat bu sürəti bərpa edir bizi üçün. Anladım. Yəni, transaksional cəriyandır, xırda beyin cəriyanlarıdır və bu cəriyan hansının sürəti zəifdirsə, o sürəti bərpa edir ki, psixoloq, logoped işləyəndə... Belə deyək, əvvəlki vəziyyətinə qaytarır, elə mi? Əvvəlki vəziyyətinə qaytarır, əvvəlcə QEG aparatı ilə təyin edirik, hansı bölgələrdə bu informasiya ötürmə, sinaps dediyimiz hüceyrələr arasında əlaqə qatarı var. Bu qatar zəif gedirsə, bu qatarı bərpa edirik. Bu zaman psixologun, logopedin, həkimin işi daha sürətli nəticə alır. 6 aya danışdırdığım uşağı 2 aya danışdıra bilirəm. Yarı-yarıya endirdik deyirsiniz müalicə müddətini. Orada hətta bir 10 yaşında autistik bir uşaq gördüm, bayaq müraciət edirdi. Çox ağır uşaqdır göstəriciləri. Bax, mən istəyərdim ki, o aparatı qarşınızda söz verim, bir 2 ay ərzində mənə vaxt verin. O aparatla, psixologla, logopedlə. 2 ay ərzində? Onu başqa bir səviyyədə gətirim, çıxardım qarşınıza. Tamam. Bilməm, haradaydı o qızımız, buradadırsa. Getdilər mi? Kadrdadır, uşağı görürük. Uşaq oradadır. Elza xanım, zəhmət olmasa yaxınlaşın bura. Gətirin, gətirin. Belə ki, bir daha xatırlatmaq istəyirəm ki, Narınc xanım çox mükəmməl bir aparatı ölkəmizə gətirib. Bundan sonra bizim müraciət etdiyimiz bütün problemləri qısa bir müddət ərzində həll edəcəyik. Bir də bizim Tuğra xanım var.